بسم الله الرحمن الرحيم. يا رحمن يا رحيم. چیست این کودک؟ چه نازش را مسیحا می کشد؟ چیست این کودک؟ چنازش را مسیحا می چشند، ناز او را چه مسیحا گاه او را می چشند. چیست این کودک؟ عزیزان مولا چه بر چشمان مستش دم بدم سرمه با دستان خود آهسته زهرا می چشد. آر یار آر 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 مجر عباس صاحب اقتدار، آری آری طفل با غیرت به بابا می چشد. هایم زهرایان دوستون صبح ساعت 10 یادواره شهدای پورزند، استاد شهدای ورزشکار کشور بیادواره واردی چی بهش زهراده صبح اوندان بکو با خماده روز ولادتی یارغونو او حالی که ای استاد دورا ملا یو حالا بردن دستورا مکتب العباس آجی در ولی امام حسین آقای از اینایتلر شرمنده اول مارو انشاءالله. عزیز آونه من این, این همان سکای دشت پربلای چربلاست، قهرمانان را به زیر تیغ برا می چشد، قند می پاشد گوی تخلصون دو خیم به دفتر تب تو غفاری، یا جوهر شیرین چنین شعری به انشا می چشد. ایان مثال گمر شد میان شب عباس، سرود نافله دارد به زیر لب عباس، امیر لشکر نور گوای قلب حسین، نگاه ساده او دوای قلب حسین، بهار عشق آمد نگار عشق آمد، همه بها عشق آمد عشق آمد، چراغ انجمن انجمن تبار تبار به یاد نام عزیزش رود غم از دل ها، نهاد حق به چپ او کلید مشکل ها، کلید باب مراد به دست او باشد، عطا وجود و کرم
بهار عشق آمد، نگار عشق آمد، چراغ انجمن تبار عشق آمد. شمالن صلوات نن یاد الیاخ. آی الیم دلبری گرداشنم یاوری، سنسن یمان جمنیم ساغلم خنجری، قهرمان سنین یاد سالار هیداری، سپرم جل سال قربان آلم حق یالو، قوی بو سبیم گالو، آی بابام بنزاری olsun mübarek senin mağdemin ay abel faz hami hami olsun mübarek senin mağdemin ay mağdemin ay abel faz olsun mübarek جز این نام دلار آده ابل فضل نادی نه جز این نام دلار آده ابل فضل نادی شرف و شن نه گوی آده ابل فضل نادی ایچی ابروسی چمان İçi ebrusi çaman Kaşlar eri alnı açık Məh cəmal içimi ziba Deyə bəl fəzlün adı Doğmayıb doğmayacaq mislini bir dənələr Dəhridə yetkəb o tənha Deyə bəl fəzlün adı Aydad, aydad Ay aman, ay aman Ay ləblər gül Dən gözəl Qaşlarım beytəl qəzəl Yusuf sənə oxşasa Oraya qoymaz məhəl Qeyrət və eşq və Dünyadan gəlməz məsəl İbn Abad Üstad Qafari Sənsən mənim arxam elim Adı və aşıq dilim Gözümün yaşın qoy silim Ay babamın bənzəri Gözümün yaşın qoy silim Ay babamın bənzəri Olsun mübarək sənin Məqdəmin ay əbəl Eşqlə hami olsun مجد یاران فاطمه را نور این آمد قبله عشق همه عالم حسین آمد عاشق اویم وصل وجویم با هوای کربلایش یا حسین گویم امیر عشقم ابی عبدالله امیر عشقم ابی عبدالله نام تو مشقم ابی
الا نام تو مشخم چون گل زهرا شکفت عالم گلستان شد هستی از نور شهادت نور باران شد نوبهار آمد گل به بار آمد جلوه حسن جمال کردگار آمد عزیز زهرا حامو دمه یه عشق نه نلو گال کز قربان اولم سنه عزیز زهرا الله صفای جان ها الله عزیز زهرا صفای جان ها بله حاجی آقای چوپانی عزیز امام حسین آنون و گزل شاعری استاد چوپانی عزیز شرف حضور وار گرم مدیم باقشتالار منی گذشت دلالر انشالله در مدار عشق او چرخ پلک گردد بر سر جهوارش هورا ملک گردد جان جانان است روح ایمان است زاده زهرا صفای باغ رزوان است مستم ز جامت اوجا اوجا مستم ز جامت الله هستم غلامت الله هستم غلامت الله بر در احسان او فطرست دخیل آمد تا شود جهوار جنبان جبرئیل آمد روح وارسته دل برو بسته عاشقانش کی شوند از عشق او خسته دلدار عالم الله عشقت مدالم الله دلدار عالم الله عشقت مدالم هر که دارد حب او باشد اسیر عشق آی نوا خانم سیزه قربان اولم هر که دارد حب او باشد اسیر عشق بگذرد از کربلای او مسیر عشق دل هوا دارمش جان خریدارش انبیا و اولیا گردید زوارش دارم هوایت الله جانم فدایت الله دارم هوایت الله جانم فدایت آلدم خبر aldım xəbər eşqin sənədim pirə bəqadan aldım xəbər eşqin sənədim pirə bəqadan həm pirə bəqə həm də əmir zəmadan qəşəh qulağasa عشق آدی سلوک اتمگه مشعل ده وجوده هر دم بو گزل واجه دیدم گل ده وجوده قلدی منه فرمایش او گنجینه منا عشقی ازلی خلق الهی حی توانا نشر اولد مقدس آدی دلدن دلا دوشتی بو در جرام یا چوخالدن الا دوشتی هر öz adını aşık koyubdu ama qulaq as hər kim onu bu seyr-i zamanın guzərində zikr eylədi öz fəhm və şuur qədərində Məcnun dedi bu eşqün əlifbası mənimdi Fərhad o yandan dedi məbnası mənimdi
Leyla dedi eşkün uca feryadım mən oldum. Şirin dedi yox. Bağız heycadım mən oldum. Gəh müddəyi oldu sənə de eşkə Züleyxa. Qahi özünə çıxdı onu vaməq o əzra. Var çoxlu numunə gələ bir bir dilə. Olmaz nə məndə nə səndə bilirəm ho sələ olmaz. Ağlar əl qissə bunu isipəri oldu zəmanə. Ta Heydər evində bir oğul gəldi cəhanə. Qulaq as, əl qissə bunu isipəri oldu zəmanə. Ta Heydər evində bu gecə bir oğul gəldi cəhanə. Oğlan necə oğlan? Oğlan necə oğlan? Gələ haşa ona bir tay. Oğlan necə oğlan, yüzü 14 gecəlik ay. Oğlan necə oğlan, dodağı ləli bədəxşan. Qaşları kəman, gözləri xorşidi dərəxşan. Oğlan necə oğlan, balaca pəncəsi fulat. Kim baxdı dedi ümmül bəninə evin abad. Eşk elə buna. Oğlan necə oğlan, balaca pəncəsi fulat. Kim baxdı dedi ümmül bəninə evin abad. Oğlan necə oğlan, gözəl idi əzəlindən. Heydər kimi səftər əyilib öpdü əlindən. Əbəl fəssənə qurban olun. Oğlan necə oğlan, bəliyəndə çabalırdik. Xırda bədənindən göyə qeyrət ucalırdik. Əzbəsçi yağırdı baxışından kərəm o fəz. Heydər gözünü öpdü adın qaydı. O daldakılar da ehsasatı nişan ver Əbəlfəz dağının məclisidir. Muxtəssə şəbə Əbəlfəzdir bu gecə. Oğlan necə oğlan gözəl idi əzəlindən. Heydər kimi səftər əyilib öpdü əlindən. Oğlan necə oğlan bəliyəndə çabalırdı. Xırda bədənindən göyə qeyrət ucalırdı. Əzbəs ki yağırdı baxışından kərəm o fəz. Heydər gözünü öpdü adın qoydu. Heydər gözünü öpdü adın qoydu. Qurban olum sizə bu Əbəlfəzləri eşqinə denən. Dünyayı vəfanın gözəli kimdi? Mağla evinə nur əcəli kimdi? Fərzəndə cavan mərdəli kimdi? Dağlar kimi qozandı şərəf damənəsindən. Əhli şeir qəşəh qulaq az. Dağlar kimi qozandı şərəf damənəsindən. Eşqin yolun örgəndi şərəfli nənəsindən. Təlimi onun eşqin evində başa çatdı. Leyla xanımın qəyni 34 yaşa çatdı. Eşqün oxudu müshəfini ayə bə ayə. Eşqün kərəmi çəhdi onu Kərbəlayə. Ta çininə Əbbas Əli məşkini saldı. Ta pəncəyə fuladə yaşıl bir ələm aldı. Göylərdə munadi ucadan eylədi fəryad. Qəhri ilə dedi hardadır məcnun ilə Fərhad. Gəlsünlə təmaşaya bəla dəştinə bir-bir. Hər kəsə aşıq deməzlər Fərhad, Leyla, gəkər bəla tölünə. Gəlsünlə təmaşaya bəla dəştinə bir-bir. Görsünlə necə qorruş edir neyzə bu şəmşir. Bilsünlə həvəs əhlinə sadiq demək olmaz. Gözdən biri gər keçməsə aşıq demək olmaz. Əbəl fəs sənə qurban olum. Gözdən keçən aşıq de görüm kimdir? Ya aşıq sadiq de görüm kimdir? Dildadı xaliq de görüm kimdir? Məhbub xəlaiq de görüm kimdir?
Monşiye kaza bu sözü yazsın. Sinelerde hacc eylesin eşkehli bakan. Ama yinelerde her bir sarupa sahibi ehsaf olabilmez. Mecnun ile dünya oğlu Abbas olabilmez. Eşkehli semalarda ve kuş oldu sarapa. Düz aşıka dikkatle olar etti tamamşa. Ta ergemin üstünde elan vır diye balfez. Terrahi kuffar bir hem vır diye balfez. Dibalçayı tarihe rakam vır diye balfez. Mecnun adına orada kalan vır diye. Kulağa dalıbından bətərdi. Ta əlgəmin üstündə ələm vırdı ya bəlfəz. Tərrahiyə kuffar bəhəm vırdı ya bəlfəz. Dibalçəyə tarixə rəqəm vırdı ya bəlfəz. Məcnun adına orada qələm vırdı ya bəlfəz. Dünyaları heyrətdə qoyan kimdi? Qeyrətli şəhamətli cavan kimdi? Merdane sözü üstte kalan kimdi Əbəlfəz? Əlgəmdə qiyamət yaradan kimdi? Əbəlfəz. Qulaq as, nəhrə ayağın qoydu o dəryayə şərafət. Açan dodağından göyə qalxırdı hərarət. Yalvardı fəratın suyu, öfdü əl ayağın. İslatmadı hətta o sudan teşnə dodağın. Açan ləbilən ta suyu tərk eylədi səqqa. Təşvişə düşüb titrədi ərkanı sürəyya. İslandı yer alnındakı otlu ərəqindən. Eşqün o şərafətli müqəddəs vərəqindən. Eşq elə buna. Ta yandik vəli teşnəlikə gözlü Əbəlfəz. Fərhadi həvəs bazın adım pozdik. Əbəlfəz əlgəmdə sudan teşnə çıxan kimdi? Zülmün evin aləmdə yıxan kimdi? Əbəlfəz həsrət gözü əxyana baxan kimdi? Baxdıqca yüzü yaşı axan kimdi? Əbəlfəz səy eylədi eşqin o gözəl sağarı dolsun. Eşqə dedi şayət genə bir müddəyi olsun. Qulaq as, mərdanə iki qoldan əl üzdü hələ qalsın. Ziba gözü ulduz kimi süzdü hələ qalsın. Bəzri şərəfi əkdi, bəzri şərəfi eşq ilə əkdi hələ qalsın. Üçpər oxu aya, gözdən necə çəhdi hələ qalsın. Qalıyam ağlamalı yerə. Yara bədəni ləngərə düşdü hələ qalsın. Atdan necə qolsuz yerə düşdü. Ağam, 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 ağam. Aşıva dolanım ağam. Canım sənə qurban əbəlmə. Balalarım sənə qurban əbəlmə. Yara bədəni ləngərə düşdü, hələ qalsın. Atdan necə qolsuz yerə düşdü. Hələ qalsın başdan əyağa qaməti qanə bürünəndə. Düşmənlər içində yüzü üstə sürünəndə. Qan çeşməsi Kovsər kimi daşlandı gözündən. Dayan, hələ istəmiyəm ağladan. Qan çeşməsi Kovsər kimi daşlandı gözündən. Gözlərdə axan qan ilə bir-bir yer üzündən. Biqanələrin rişəsini qazlıya bəlfəz. Eşqün sənədin öz adına yazdik. Əbəlfəz can şoğini başından atan kimdi əbəlfəz? Avazəsi dünyanı tutan kimdi əbəlfəz? İndi nə hacətin var al nəzərə? Ağanın şəbə viladətidir, bayram gecəsidir.
anadan olan gecəsidir, nə istəsən üstə əbəl fəzdə. Göz yaşını əlqanə qatan kimdir əbəl fəz? Ləb teşnə fərat üstə yatan kimdir əbəl fəz? Ağlar şəhbaz idi, əfsus olasındı fəri yolda. Qaldı hərəm ahulərinin gözləri yolda. Gərçi o çölün sağ yer zəndəsi oldu. Açan balaların vəli şərməndəsi oldu. Bir yol demədi, vay yaralı gözlərim eyvah. Gör nə aşıqdı, ox dəyib gözdən. Bir yol demədi, vay yaralı gözlərim eyvah. Hey səzlədi, ləbdeşdə qalan əzgərim eyvah, əzgərim eyvah. Yorğun ziləmzidə qurban, ay bu gecə ağadan bayramlıqız deyərlər. Ay dərdi olan, ay mərizi olan, ay acədi olan. Əfqani ucaldı fələkə yarə ürəkdən, göz yaşlı cilayə eləməd elədi çərxi fələkdən. Nə cilayəsi elədi, ustad çubbani? Heç mən demiyəm, oh, niyə dəydi gözümüzdə? Aya, niyə meydanda süründüm yüzümüzdə? Heç mən demiyəm, dildə rubabin sözü qaldı. Yollarda nənəmin mülbəninin gözü qaldı. Bunları demiyəm, bunları demiyəm. Və nə deyirsən, əbəl fəz? Tənha budur qəlbimdəki niskilli cilayə. Bu isti havadə qəmalan xeymə sərayə. Heç mən demiyəm, badi mulayim yetişəydi. Allah nə oluydu, su məcmura zalim yetişəydi. Allah bunu istəyəm səndən. Bu məni yandırıb. Əbəl Fəzim bu bir bəndi məni çox ağladırdı bax. Dedi Allah, bir ümdə qəmim var, hamı qəmlə mənə başdı. Əbəl Fəz nədir qəmin? Bir ümdə qəmim var, hamı qəmlə mənə başdı. Bir yol mənə ömründə rüqəyəm ağız açdı. Şərməndə canı var qurban əbəl, əzəbəl, əzəbəl. Evet, dur. Dua ya, dur. Sıra çıban, dua ya. Sıkaya bilindi, ola hacilər gəlmən, şükəmi sindirdi ki söz əməllər. Qeymədə elə ki, məşi aldı. Məşi saldı çinirə. İstədi yola düşə gəldi əmu, susuz uğa. Dedi kızım, mütməyin ol gedirəm, su gətirəm. Əbəl Fəzlin gözünün qabağında Rüqəyyə uşaqlara hərəyə bir can verdi. Mütməyin olun, əmin bizə su gətirəm. Onları deyişər, mən də oldum Rüqəyyədən ki, mən gələndə bu mənzərəni gördüm. Qurbanın olun, bir nəfər mənə bir nəfər Allah uşaqlar, anda verin bu Əbəl Fəzini. Allah varım gözləri yoldadım. Sərətan ərim. Ya Allah, mərizləri yaddan çıxartmayın. Dərdi olan, kirifdar, qərzidar, məriz olan. Dedi Allah, hamı qəmin bir yana, hamı dərdim bir yana, gözümə ox dəyib bir yana, qollar gələm olub. Dedi Allahımızı bir yana, bir ümdə qəmim var, hamı qəmlə mənə başdı. Bir yol mənə ömründə rüqəyə bağız açdı. Əfsus ola, can gülşəni yandı, talan oldu. Su qolunu verdim ona, əmma yalan oldu.
Abad. Dedi Allah, bu dəşlidə bir cür əsərin su daşacıqdı. Şərməndəli cinlən mənim ömrüm başacıqdı. Qulaq as. Şərməndəli cinlən mənim ömrüm başacıqdı. Ay çubbanı deyən sözdür bax. Şərməndəli cin başdı mənə dərdi yaradan. Meydana gələn vəxti də mən xeymə səradən. Ey kaş yol üstə məni görmədir qəyya. Ey kaş su məşim mənə vermədir qəyya. Ağam ağamın. Bəndilən qutarıyam sizə qurban olum. Qəm rişdələrin sinədə hörməydiyə bəlfəz. Ey kaş uyanan ləbləri görməydiyə bəlfəz. Xeymələrdən ayrılanda gördüm rüqəyyənin elə dodaqları qureyib. İmam-ı Zəman ağa şiirin dili ağzında susuzdan qurulmuşdu. Açam balanın Açan balanın dil dodağın qan bürümüşdü. Ağzından onun su sən o reyhan tökülüydü. Mənlə danışan vəxtdə yerə qan tökülüydü. Ey kaş yanan sinəni min dəfə böləydim. Bir yolda o ləblərdən öpüb ondan öləydim. Ay amanım. Pərvərdigara amin deyən dilləri lal öldürmə. Allah səni yanda verəyən bu gecənin ehtiraminə. Çox bir əziz gecədir. Ruz-i veladət İmam Hüseyn, şəb-i veladət Həzrət Əbəl Fəzlağa. Bugünkü günün ehtiraminə anda verəyəm. Allah heç kimi buradan əli boş yola salma. Allah bu cəmin dərdini Əbəl Fəzləli ilə dərman elə. Bu ağlayan gözləri qiyamətin günündə ağlatma. Allah tamamı mərzlərlə iltiması dua eləyən mərzlərə, səratanı mərzlərə, hamılarına şəfa kəramət elə. Allah cavanlarımızı müvəffəq elə. Müstəcirlərimizə nəcat kəramət. Pərvərdigara bu cəmi mərdunamət qabağında sındırma. Əmniyyət məmləkətimizi əlimizdən alma. Bu biriya təvəssülatı bu cəmidən, baniyanı bu cələsə qərdəşim Ayə Əlizadədən qəbul elə. Bin nəbiyyə və aulih və bi hürməti surətil mübarəkətil Fatihəti məəz sələvat.